Əriyə-Qudla hal-hazırda müsahibədəyik və sizi salamlayırıq. Bildirmək istəyirəm ki, İsrail'de yaşayan Azərbaycanlılar adından sizə qucaq dolusu buradan Azərbaycandan salamlarımızı göndəririk və bilirik ki, son bir ay ərzində Azərbaycanın yaşadıkları olaylarla ilgili əlaqəli sizin də, yəni siz də boş dayanmadınız. Təxminən bir həftə, 10 gün bundan öncə oradakı Azərbaycanlıların da bir böyük dəstəyini hiss etdik sizin timsalınızda. Bu mövzuda istərdik ki, danışaq, Azərbaycana dəstək olan bir deyək ki, insanlar olaraq fikirləriniz çox maraqlıdır. İsraildə Azərbaycan evi olaraq, Azərbaycan diaspora təşkilatı olaraq Tovuz saatlerinde başlayan hadiselerle bağlı, yani bu aksiyadan önce büyük bir medya gördük. Burada demek olarak ki, İsrail'in esas gazeteleri olan İsrail Ayom, Jerusalem Post, Makor Rishon, aynı zamanda İsrail'de 9. televizya kanalı, 13. televizya kanalında biz Azerbaycan'la bağlı, Azerbaycan hakikatleriyle bağlı xeyli material yerleştirdik. Mən özüm şahsen. Günü bugün de devam edir məncə bu. Demek olar ki biz bu dayanmır, bu her zaman hərəkətdədir. Ama bu Tovuz hadisələri zamanı, yani 12 o yıldan bu tərəfə aparılan siyasətimizin ve media işimizin bəhrəsini Azərbaycan insanları ve Azərbaycan xalqı görür ve değerlendirir. Bu baxımdan bu aksiyanın keçirilməsi ilə bağlı biz çok düşündük. Ona göre ki bilirsiniz, İsrail'de Ermənistan'ın rəsmi səfirliyi, rəsmi nümayəndəliyi yoxdur. Düzdür, bu yaxında Ermənistan səfirlik açmaq fikrindədir. Düzdür, səfir artıq buradadır, amma səfirlik hələ ortada yoxdur. Ona göre biz çox düşündükdən sonra belə qərar aldıq ki, burada iki məqam ola bilərdi. Ya bunu biz Yerusəlimdə erməni kvartalında keçirə bilərdik, ya da biz bunu Tel Aviv'de keçirə bilərdik. Tel Aviv'de Ermeni Kültür Mərkəzi ve aynı zamanda Ermeni Kilisəsi ilə bağlı o ərazidə biz bir aksiya keçirə bilərdik. Çox düşündükdən sonra belə qərara gəldik ki, logistika baxımından həm də insanlarımızın, yəni Azərbaycan kökənli insanların daha çox bu ərazidə, yəni Tel Aviv ərazidə yerləşdiyi üçün biz düşündük ki, daha çox ve daha önemli bunu Tel Aviv'de keçirmeli. Düzdür, bəzilər insanlar mənə deyirdilər ki, bu biraz çətindir, bu kilsə məsələsidir. Sonra bunu ermənilər de açıq aydın istifadə elədi. Bizə böyük bir reklam elədilər, belə deyək. Və eyni zamanda bunu bir erməni mətbuatında verdilər ki, Əriyə-Qut və onun komandası erməni kilsəsinə qarşı provokasiya keçirəcək. Mən də onu duyduğum zaman ilk öncə İsrail televiziyasına canlı efirdə çıxdım və açıq aydın bildirdim ki, biz İsrail Yahudi diasporası olaraq bizim heç bir kilsə ilə, heç bir dini məbədlə problemimiz yoxdur. Biz Azərbaycanda yaşamışıq. Azərbaycan hər zaman multikultural və tolerant ölkə olduğu kimi bizim bütün millətlərə və bütün dinlərə eyni zamanda hamıya böyük hörmətimiz var. Amma bizim problemimiz Ermənistan dövləti ilədir, Ermənistan hökuməti ilədir ki, Azərbaycanın 20% torpaqlarını işğal edib. Bu işğal nəticəsində 1 milyon Azərbaycan qaçqını evlərdən, öz evlərindən, öz torpaqlarından, öz yurdlarından qovulub. Demək olar ki, bu polisdə bizdən soruşdular ki, nə qədər adam olacaq? Biz dedik ki, 250-300, amma ortaya 600 adam gəldi. Təsəvvür edin ki, bizim üçün də bu bir şok oldu. Yani bu 600 insanı biz idare eləməliyik. 600 insanı biz de hamımız insanı, hamımız hissinə də bilərik. Belə də emosiyalarla cıbılaşa bilərik. Amma fakt olaraq biz düşündük ki, bu sonda Azərbaycan dövlətinin dəstəyidir. Azərbaycan millətinə olan bir dəstəyidir. Azərbaycan əskərinə olan bir dəstəyidir. Və hər şey, belə aksiya çox yüksək səviyyədə keçdik. Biz marşımızı da keçirdik. Marşda burada Azərbaycanın böyük patriotu olan Rəşid Bekbulovun Azərbaycan mahnısını oxutduq, Müslüm Ağamayevın Azərbaycan mahnısını oxutduq. Bir İsrail jurnalisti vardı, sonra gözəl bir məqalə də yazdı, onunla bağlı dedi ki, aksiya çox gözəl keçdi, amma eyni zamanda biz hiss elədik ki, bu yalnız Azərbaycan dövlətinə dəstək aksiyası deyil, eyni zamanda mədəniyyətlərin bir mədəniyyətlərin bir savaşıdır və bu savaşda Azərbaycan mədəniyyəti daha üstün oldu. Bu
Bu bizi daha doğrudan da bizi ferahlendirmelidir. Ve Akçe Mars'tan sonra biz miting keçirdik veya düz Ermeni kilisesinden üzbəüz. Onlar provokasiya demek istiyordular, biz onu da deyək. Ama İsrail polisi onu çok o kadar güzel kurmuştu ki bizimle olan aslında hiç kontakt olmadı. Onlar Ermeni kilisesinin balkonunda gizlenmiştiler. Çok olsa 15-20 nefer adam vardı. Şimdi 15-20 nefer adamı 600 nefer kabağında ne edebilirler? Fakt olarak. Ve onlar orada Ermeni kondarma, Ermeni Dağlar Respublikası'nın bayrağını kaldırandan ben polise müracaat edelim ki dedim bu bayrak kanunsuz bir bayrağıdır. Kardeşim bunu götürün. Sağ olsun bir daha polis bunu müracaat edildi, kabul etti. Ve o bayrağı götürdü, ellerini aldı ve ondan sonra onların böyle deyelim ki büyük bir provokasyon olmadı. Onlar çalıştılar bizim mahalları, öz mahallarıyla seslendirsinler ama o da alınmadı. Ona göre ki biz hazırlaşmıştık önceden bu işlere. Ve aksiyon bir saat yarım çekti. Çok dinç şekilde yani ben dediğim kimi ve hemen öz boynuma büyük bir siyasi mesuliyet götürmüştüm ki bir bu aksiyon dinç karakter taşıyacak. Ve doğrudan da biz İsrail'de ilk defa olarak bu aksiyonun iki esas maksadı vardı. Birinci maksat Azerbaycan devletine, Azerbaycan halkına, Azerbaycan askerine olan büyük bir desteğiydi. İkincisi de bizim burada İsrail'de Azerbaycan kökenli insanların mobilize edilmesi, seferber olmasına büyük bir yardım oldu. Yani biz bir daha çok insanlar tanıdık ve insanlar bizimle yani İsrail'de Azerbaycan evi diaspora teşkilatı olarak daha da möhkəmləndi. Bəli. Mən istərdim ki bir son olarak belə bir sual da ünvanlamaq. Təbii ki İsraildəki aksiyalardan danışmışkən İsrail-Azərbaycan münasibətlərinə toxunmasaq olmaz. Çünki elə bu hadisələr ilk başta baş verəndə ilk dəstək düzü Türkiyədən gəldi, amma ondan sonraki ölkələr sırasının başında yəni İsrail dayandı. Və siz də təbii ki bizi orada İsraildə təmsil edən insanların başında dayanan biri olaraq ümumiyyətlə, münasibətlərimizə də bir aydınlıq yəni gətirməyinizi istərdik. Çünki bu bir daha İsrail-Azərbaycan əlaqələrinin hansı səviyyədə olmasını göstərdi. Yəqin mənimlə razılaşarsınız. Mütləq, yəni bu aksiyanın özü-özlüyündə İsrail'de Azerbaycan diasporasının ne kadar güçlü olduğunu gösterdi. Ve aynı zamanda İsrail-Azerbaycan alakalarının ne kadar yüksek seviyede olduğunu gösterdi. Yani biz, şimdi siz o videoları görmüşsünüz de, indi, maşallah bu Facebook'ta çok paylaşıblar. Biz o mitinga, o marşa gelende biz yalnız Azerbaycan bayrağıyla gelmedik. Biz oraya İsrail-Azerbaycan bayrağıyla geldik. Biz dedik ki, biz İsrail'de yaşıyoruz, biz İsrail vatandaşlarıyız ama biz Azerbaycan kökenliyiz. Biz ne İsrail'i unuturuz ne de Azerbaycan'ı unuturuz. Bu bakımdan onu diyebilirim ki burada burada değil yani Ermeniler bunu çok istifade ediyor ki herden görürsünüz lazım olmayan seviyesiz megaler çapıyla. Ben özüm İsrail'de Jerusalem Post gazetinde demiyorlar olar ki ayda iki defa benim megalerim çıkıyor Azerbaycan'la bağlı. Ve aynı zamanda Ermeniler de aydındır ki bunu görür ve bilir. Ve onlar da istifade edilir. Tutak ki, Jerusalem Post'un platformasında istifade edirlər lazım olanda. Ama onların o platformanı istifade edebilirler. Ya yazabilirler ki, bu yakında bu məqalə çıkmıştı ki, Azerbaycan, İsrail'in real dostu değil. Bak, böyle bir məqalə çıkmıştı. Bak, böyle. Ben de servisi Jerusalem Post gazetinin başlığı hakkında zeng eledim. Dedim biz bugün dindiğe kadar demek olar ki benim 2 il ya 3 il ərzində benim Jerusalem Post'ta 50'ye kadar məqaləm çıxıb. Bu məqalələrinin əsas məqsədi İsrail-Azərbaycan əlaqələrinin inkişafı ilə bağlıdır. Orada nə baş verir? O da mənə dedi ki problem yoxdur. Sən yaza bilərsən biz çap edəyərik. Mən servisi məqaləni qoydum. Ve aydındır ki ondan sonra çok büyük Ermeniler tarafından, Ermeni lobi tarafından söyüldüm, dövüldüm, böyle deyək. Ama bu normal bir faktı. Yani ben buna her zaman hazıram. Ama yine de deyirəm, Ermeniler bunu istifade edir ve deyir ki, böyle de bir oyun çıxardım, deyirlər ki, Aryegut istemir Ermenistan İsrail alaqaları yanasın. O göre ki, Aryegut ve onun komandası kıskanır bu alaqaları. Mən də bunlara deyirəm, ay qardaşlar, biz nəyə qıskana bilərik?
İsrail-Azərbaycan əlaqələrinin siyasi diyaloğu ən yüksək səviyyədədir. İndi bilirsiniz ki, məsələn, bu yaxında İsrail ilə Abu Dhabi arasında tarixi əlaqələr yarandı. Və bu əlaqələrinin demək olar ki, obrazı İsrail-Azərbaycan əlaqələrindən götürülüb. Yəni Azərbaycan-İsrail modeli başqa Ərəb ölkələri üçün, müsəlman ölkələri üçün bir modeldir. Bu birinci məsələ. Dedim ki, biz nəyə qısqana bilərik ki, İsrail ile Azerbaycan arasında iktisadi alakalar en yüksek seviyede. Bizim ticari alakalarımız 3 milyar, yarım 4 milyarda yakındır. Gelin bakalım İsrail ile Ermenistan arasında ne alakalar var? 28 yıl ərzində hiçbir zaman Tel Aviv-Yerevan samolot olmayıp bu yakında yaradılar. Biz faktik olarak 28 yıldır bu alakaların içindeyiz. Və onların ticari əlaqələri 50 milyon dolar civarında. Heç onu heç müqayisə etmir. Və eyni zamanda bizdə ən çox hərbi texniki əlaqələr bizim çox yüksək səviyyədir. Məsələn, İsrail... Hətta səfirlik belə Ermənistanda indi-indi yaradılır, düzdür? Bəli, İsrail, Yəni... İsrail'in baş naziri Benjamin Netanyahu dekabrın 2006 dekabrında Azərbaycana gələndə Azərbaycan Prezidenti İlham Əliyev demişdi ki, İsrail-Azərbaycan hərbi texniki əlaqələri 5 milyarda yaxındır. Yəni bu fakt özü-özlüyündə bizim əlaqələrimizin nə qədər yüksək və strateji xarakter daşıdığını göstərir. Aydındır ki, Ermənistan bugün çalışır ki, bu əlaqələrə ziyan vursun. Və ən önəmlisi bizim əlaqələrimizin başında çox önəmli faktor humanitar faktordur. Bugün Azərbaycanda sizin bölgede yaşayan Kırmızı Kasaba, güzel bir Kırmızı Kasaba var. O Kırmızı Kasaba'da bugün 4000'e kadar kompakt dağ Yahudileri yaşıyor. Bu hiçbir yerde yoktu. Bu dünyada yoktu. Ben bunu her zaman söylüyorum ki fakt olarak bugün Azerbaycan Prezidentinin patronajı altında Bakı'da iki yeni sinagog dikilir. Büyük tahsil merkezi dikilir. Ve sizin Kırmızı Kasaba'da bu yakında dünyada ilk defa olarak Dağ Yahudilerinin müzeyi açılacak. Böyle bir müzey hiçbir ülkede yoktu. Yalnız Azerbaycan'da olacak. Gelin bakalım Ermenistan'da var, ne var? Ermenistan'da benim parmağlarımda sayılan Yahudi var. 10-15 tane Yahudi varsa ben ona çok zor diyebilirim. Azerbaycan'da 25 bine kadar Yahudi yaşıyor. Ermenistan'da olan faşizm, antisemitizm, fakt ki gelip Karagencide ya hele bizim bu akçede biz o Karagencide ile bağlı bir plakat da hazırlamıştık ki fakt olarak ki bu Karagencide faşist olarak onun için Ermenistan'da 9 metrelik heykel dikilir. Bu faktlar özünde çok şey gösterir. Ona göre onlar düşünüyor. Ermenistan da çok güzel başa düşür ki İsrail bunu çok güzel görür. Ve İsrail, Azerbaycan İsrail için nedir? Bu bugün değil. 28 yıl önce açık aydın İsrail için bilinib ki Azerbaycan Cənubi Qafqazda İsrail'in en yakın tərəfdaşıdır. Aydındır ki bu Ermənistanı gıcıqlandırır, hardasa ürəyi ağrıdır. Ama bu faktır. Biz bunu gizlədə bilmərik. Ve bizim burada olmağımız ve İsrail'de yaşayan 80 bin Azerbaycan kökenli insanların burada yaşaması ve lazım olan da Azerbaycan'a destek verilmesi, medyada çıxış eləməsi, bu özü-özlüyündə Azərbaycan-İsrail əlaqələrinin nə qədər yüksək səviyyədə olmasını bir daha ehtiva edir.